Mən çox sevinirəm ki, cavan nəsil daha həvəslidir. Çox həvəsi var. Məsələn, mənim o biri qruplarımda yaş təbəqəsinə uyğun yaşlılar da var. Yaşlılar deyəndə ki, mənim kimilər. Yəni cavanların bu sahəyə adətən aşpaz sənəti uzaqdan belə maraqlı gəlir sizə, amma nə qədər də çətinliyi var, onu mən sizə deyim. Bayramlar, hamı gəzməyə çıxanda biz mətbəxdə oluruq, işləyirik. Əsas həvəs lazımdır. Həvəsin olarsa işləyəcəksən. Məsələn, bəzi indi cavan gələnlər, praktikantlar gəlir ya köməkçilər gələndə deyirlər ki, məsələn, mənim müqaviləmdə yazılıb 8 saat, 9 saat. Görürsən ki, 8 saatın işlədi, hazırlaşır getməyə. Amma baxmayaraq ki, mətbəx qaynayır, iş çoxdur mətbəxdə. Məsələn, yoldaşlarını qoyur, gedir. Mənim müqaviləmdə belə yazılıb. Hə, müqavilədə yazılan əməl eləmək lazımdır, amma kollektiv deyəndə kollektivə uyğun hərəkət eləmək lazımdır. Əgər arxada zapar varsa, banketlər varsa, iş günü, hətta bayram günləridirsə, sən kuxnanı, mətbəxi iş yoldaşlarına qoyub gedə bilməzsən. Ən azından bu sənin bu vicdanın səsinə qulaq asmalısan. Yəni 10 simenivi qutarıb, iş növü qutarıb gedirsənsə sən, gələn dəfə eyni bir hal sənin üçün də baş verə bilər. Sənin o fartuku açıb mətbəxdən çıxdığın vaxt, sənin o iş yoldaşın da səninlə belə rəftar eləyə bilər. Mən demirəm ki, kimisə yerinə qalın, işləyin həmişə 12 saat, 13 saat yox. Amma mətbəx xoşlayır kollektiv olmaq. Kollektiv olarsansa, bərabər işləyərsənsə çox yaxşı olur. Bərəkət də olur, hörmət də olur. Zarafatla işləyirsən, bir dənə görürsən saat neçə gəldi? 11, 12-nin yarısı gəldi. Kuxnaya stop verildi və düzdür. Yorğunçuluq çox olur. Amma yenə deyirəm, əgər biri var məcbur olursan ki, ya kimisə valideyni gətirir, qoyur ora, ya başqa bir sahə iş tapmır, gəlir. Onda onun üçün çox çətin olur mətbəxdə işləmək. Mətbəx sizə deyim ki, asan bir yer deyil. Nə qədər çətin də olsa, amma işlədikcə, həvəsləndikcə daha dərinliyinə gedirsən, daha çox öyrənmək istəyirsən. Və yaxud isti mətbəxə gəlmisənsə, isti plitkanın qabağında dayanmalı deyirsən. İsti mətbəxdə çalışa-çalışa soyuq mətbəxə də baxırsan, fəstriyə də baxırsan. Bütün sahələri, əgər həvəsin varsa, yəni mən isti mətbəxə gəlmişəm, hələ yapışım qalım oradan yox, belə şey yoxdur. İsti mətbəxin də kuralları var, bilirsiniz, əlcək, birinci. Əlcək kim nə deyir desin, hər çəkilişdə nə yazırlar yazsınlar. İsti mətbəxdə, qazın qabağında işləyən aşpaz, isti mətbəxin aşpazı əlcəklə işləyə bilməz. Sintetik fartuqla işləyə bilməz. Burnu açıq ayaqqabı ilə heç işləyə bilməz. Qaynar su, bax bayaq mən tökəndə çaynikdən elementar. Qaynar su töküldü yerə. Əgər burnu açıq ayaqqabıda işləyirsənsə, o təhlükədir, bəli. Eyni vaxtda da bu əlcəklər, sintetik əlcəklər. Əlcəyin geyinmək vaxtı da var, yeri də var. Nə bilim, nəyisə marinə eləyəndə, hansısa bir salatı qarışdıranda, hər hansı bir nəyisə doğrayanda. Demirəm, əlcək pisdir, niyə buraxılıb? Yox, onlar da lazımdır. Bugün biz İtalyan mətbəxinə istədim sizlə müraciət eləyək. Çox çətin xörəklərə keçmədim ki, sizə çətin olmasın. Amma sıfırdan biz bu gün fettuccine hazırlayacağıq. Adətən siz onu marketlərdən, paçkalarda hazır doğranmış fettuccinelər alıb istifadə eləyə bilərsiniz. Amma biz bugün onun xəmirini də özümüz hazırlayırıq. İkinci ana yeməyimiz də gnocchidir, gnocchi də əslində adı. Tərkib hissəsi daha çox kartof püresidir, muskat orexdir. Bugün biz onu krevetkalarla hazırlayacağıq. Ona görə birinci xəmirimizdən başlayaq, hazırlayaq. Sizə də yəqin ki, maraqlı olar. İnşallah.